Bakıda Azərbaycan, Gürcüstan və Rusiyanı əhatə edən ilk şərab marşrutunun yaradılması regionda turizmin daha geniş təbliğinə imkan verə bilər. Bunu Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit Bakıda Qafqazın şərab marşrutunun yaradılması ilə bağlı assambleyada deyib. O vurğulayıb ki, Azərbaycan şərab turizmini genişləndirmək əzmindədir. Bunun üçün həmkarlarımızla uğurlu təcrübəni bölüşəcəyik. Şərabçılıq Azərbaycan üçün strateji əhəmiyyət kəsb edən sahədir. Qafqazın şərab marşrutunun yaradılması isə turistlərə bir sıra ölkələrə səfər etmək şansı verir. Xatırladaq ki, Qafqazın şərab marşrutunun əhatə etdiyi ölkələr bu il silsilə tədbirlər həyata keçirərək marşrutun beynəlxalq platformalarda tanıdılmasında, həmçinin ölkələr arasında mədəni və turizm mübadiləsinin aparılmasında fəal iştirak edəcəklər. Jurnalistlərə açıqlama verən Azərbaycan Turizm Bürosunun Turizm Məhsulunun İnkişafı Sektorunun müdiri Şərifə Həsənova isə bildirib ki, Azərbaycan, Gürcüstan və Rusiya ilə birlikdə Avropa Şurası ilə 2020-ci ildə şərabçılıq sahəsində əməkdaşlığı əhatə edən saziş imzalayıb. Bununla da 3 ölkə birlikdə fəaliyyət planı həyata keçirəcək. Turistlər şərab marşrutu üzrə hər üç ölkəni əhatə edən şərab turizmini kəşf edəcəklər. Bugün biz burada İtir-Vitis Qafqaz marşrutun təqdimatındayıq. İtir-Vitis Qafqaz Azərbaycan, Gürcüstan və Rusiyanı birləşdirən şərab marşrutudur. Bu istiqamətdə üç ölkə birlikdə, Avropa Şurası ilə birlikdə bir mədəni marşrut hazırlamışıq və bu marşrut üzrə turistlər Azərbaycanı, Gürcüstanı və Rusiyanı eyni vaxtda kəşf edə biləcəklər məhz şərabçılıq və şərab turizm fəaliyyəti istiqamətində. Bu istiqamətdə bu marşrutun təqdimatını həyata keçirdik və Azərbaycan tərəfi ilə Gürcüstan tərəfi və Avropa Şurası birlikdə bir saziş imzalayırıq ki, 2020-ci il ərzində bütün fəaliyyətlərimizi rəsmiləşdirək və fəaliyyət planlarımızı hər üç ölkə olaraq birlikdə həyata keçirək. Qeyd edək ki, Azərbaycanın şərab yolu 2019-cu ilin noyabr ayında Xorvatiyada keçirilən assambleyada Itir-Vitis şərab marşrutuna üzv ölkə seçilib. Itir-Vitis mədəni marşrutu üzrə nümayəndəsi Emmanuel Panke bildirib ki, artıq bu barədə razılıq əldə olunub və noyabrda ilk dəfə olaraq Qafqazın şərab günü keçiriləcək. Itir-Vitis Avropa Mədəni Marşrutlar İnstitutu və Avropa Birliyinin şərab yolu marşrutu olmaqla 19-dan çox ölkənin şərab marşrutunu özündə birləşdirir. Bu marşrut boyunca turistlər Xorvatiya, Fransa, İsrail, İspaniya, Portuqaliya, Gürcüstan kimi ölkələrin şərab zavodlarını və plantasiyalarını kəşf edirlər. Marşrutun məqsədi üzv ölkələrin şərab mədəniyyəti ilə yanaşı tarixini və adət-ənənələrini tanıtmaqdır.